2 yumurta, 170 gram şeker birlikte karıştırırım. 150 gram duru yağ, 1 paket vanil, 100 gram nişasta karıştırarak bir paket kabartma tozu, 340 gram un. Erzakların dəqiq miqdarını postun altında qeyd edəcəm. Yumşaq, ələ yapışmayan xəmir olur. Balaca kündələr edirik. Üzerine badam koyuyoruz. Əvvəlcədən isitdiyimiz 170 dərəcəlik sobada 15 dəqiqə bişiririk. Dadlı reseptlər üçün izləmədə qalın. Hazırlayacaq olanlara əvvəlcədən nuş olsun. İzlədiyiniz üçün təşəkkürlər.